20 yanvar şəhidlərinin əziz xatirəsi Ankarada da Türk Dünyası Mədəniyyət Mərkəzi tərəfindən təşkil edilən tədbirdə ehtiramla yad olunub. 34 il əvvəl Bakıda baş verən qırğını əks etdirən video çarx nümayiş etdirilib. Sonra çıxış edən Türkiyənin nüfuzlu universitetlərinin Azərbaycanlı professorları Toğru İsmail və Cavid Abdullazadə həmin dövrdə Bakıda şahid olduqları hadisələrdən danışıblar. 20 yanvarın Azərbaycan tarixinin həm qanlı, həm də şanlı səhifəsi olduğu qeyd edilib. Vurğulanıb ki, 20 yanvar şəhidlərinin qanı yerdə qalmayıb. Onların başlattıqları mübarizə Azərbaycanın dövlət müstəqilliyinə qovuşması, bütün torpaqların işğaldan azad etməsi və suverenliyini tam təmin etməsi ilə nəticələnib. Bu gün biz 20 yanvarı, evet, üzüntü ilə qeyd edirik, üzüntü ilə keçiririk, amma Fekrellediğimiz, gurur duyduğumuz bir şey var. İlk defa biz 20 Yanıvar'ı Azerbaycan'ın öz torpahlarını tamamen kurtardığı ve öz müstəqilliyini tam menasıyla artık bütün Azerbaycan erazilerinde ilan ettiği bir ilde 20 Yanıvar'ı e, o şehitleri yad edirik. Bunun için... Bugün o içimizdeki üzüntü buruklukla birlikte o şehitlerin belki de bizim için en önemli olan şey amaçlarını yerine getirmenin bir